Və həmçin səhvlərdən altıncısı oyunlardır. Oyunlar və yaxud da oyuncaqlar burada daxildir, oyun oyuncaq və eyni zamanda da hətta bəzi idman oyunları demək olar ki, bura daxildir. Vahiyə səbəbun kəbir min əsbəbil qaflə. Həqiqətən bunlar oyunlar və hətta idman oyunları belə insanın qəflətə düşməsinin səbəbidir və buna görə Peyğəmbər s.ə.v. bəzi oyunlarda yəni içəriyə getməyə, oyunların dərinliyinə getməsinə hətta Peyğəmbər dövründə olan o oyunların içərisində getməkdən qadağan etmişdir, çünki qəflətə səbəb olduğuna görə. İbn Abbas radiyallahu anhuna deyir ki, Peyğəmbər s.a.v. belə buyurdu, hədis Abu Davudda keçir, Şeyx Albani səhləşdirib. Mən səkənəl bədiyyətə cəfə, kim çöldə, səhrada yaşarsa, kobud sərt olar. Və mən ittəvə əssayda qafəl və kim ova alüdə olarsa, qafil olar. Və mən ətə əbvabə sultan üftütin və kim sultanın qapısına gedərsə fitnəyə düşər. İbn Həcər Rəhməullah deyir ki, yəni bu hədis davamlı şəkildə bunları edənlərə aid. Yəni bir neçə gün yox, davamlı şəkildə bunu, kim davamlı şəkildə səhrada yaşayarsa, davamlı şəkildə ova gedərsə, davamlı şəkildə sultanın qapılarına gedərsə, yəni fitnəyə düşməsinə və həmçinin qafil qalmasına və səhrada yaşayanda kobud sərt olmasına səbəb olur. Fəmən iştəqələ bir hədir riyada. Fikir verəndə burada ov, idmandır. Əgər kim bu idmanla məşğul olarsa ovla və əsas onun məqsədinə çevrilərsə və o insan deyil, qəlbi qafil olacaq namazı və Allahın zikrini itaəti unudacaqdır və cəmaat namazını unudacaqdır. Əgər ovun arxasınca düşmək qəflətə yönəldirsə, halbuki ovda nə qədər faydalar vardır. Bədən faydaları və həmçinin düşmənlə qarşı vuruşarkən onun da faydası vardır. Döyüşdə onun faydası vardır. Yəni, buna baxmayaraq, yenə Peyğəmbər s.ə.v. deyir ki, ova alüdə olmaq, onu çox etmək, yəni insanı axirətdən yayındırır, yəni qafil olması səbəb olur. Əgər bu cür faydalı oyunlar, yəni işlər, yaxud da idmanı olsun, əgər bunu çoxaltdığı zaman insanı axirətdən yayındırırsa, olmazsa, onda görün, deyə bunda biz kompüter oyunlarına nə deyək? Kompüter oyunları. Deyir, dövrümüzdə deyir, bu kompüter oyunlar, bu elektron oyunlar yəni ən böyük qəflətin səbəblərindəndir, çünki ən böyük yayındırıcılardır və bunların ixtira olunması artıq açıq-aydın zəmanət verir ki, qəlb daima qəflətdə yaşasın. Qəlb daima qəflət içərisində yaşasın və bu oyunlar səbəbi ilə də nə qədər vaxt, saatlarla vaxt zay olur və ömür hədər gedir. Ömrün böyük hissəsi hədər gedir. Və bunu istehsal edən şirkətlər və müxtəlif və hiləli oyunları çıxartmaqda da yarışırlar. Bu oyunlar nədən ibarətdir? Və bu oyunlarda bizim övladlarımızın, cavanların nə qədər ömrü sərf olunur, zay olur. Bu oyunlar, yeni çıxan oyunlar, bir saatda bitmir, iki saatda bitmir. Və bir gün, iki gün yox, bəzən həftə və bəzən də aylar lazımdır ki, bir oyunu başa çatdırmaq üçün. Çünki düzgün oynamayanda yanır, yenə qayıdır. Vəl-musul ilə nihayət lob ləyət haqqı min mümarisi lobi marra av marrateyn. Bunu davamlı şəkildə bir dəfə, iki dəfə oynamaq oyunu bitməsinə səbəb deyil və sonra onu davamlı oynamalıdır ki, oyun bitsin. Sonra bitəndə də nə olur? Artıb bir hissədən qurtardıqdan sonra yenə bazarda ikinci hissə çıxıb. Kulləmə intəhə min cüzün ləxiqəhul cüzül axı. Hər dəfə bir hissə qutardığı zaman arxasınca başqa hissəsini, seriyasını çıxardırlar. Kulləmə intəhə min cüzün ləxiqəhul cüzül axı. Bir səbəbi inhiməkin nəs fi hədil əl'ab istəqəllət bağdur qana. Hətta bunun səbəbi ilə və bəzi kanallarda, yəni oyun necə oynamaq lazım bu cür kanallar açmışlar. İndi sual ortaya çıxır. Mən lədi istəfədə əbnəm ni hədil əl'ab. Yəni, bu oyunlardan demizin övladlarımız nə kimi fayda əldə ediblər? İnnə əbnə ənləm yəstəfdi şey min hədil əl'ab sivə xərq əsabihim. Uşaqlarımız deyə, bu oyunlardan yalnız deyə, öz əsəblərini yandırmaq və barmaqlarını körlamaq, gözlərini zəifləşdirmək və öz fikirlərində dondurmaqdan başqa bir fayda əldə etməyiblər. Bil idafətə ilə qaflətin nətişə an cülüs əməmə şəhəli əvqat, davilə ciddən və üstəlik də yəni uzun müddət ekranın qarşısında oturmaq və bununla qafilliyin əldə olunması. Yə leytəl əmr iqtisalə hədə. Deyir, nə olardı ki, iş hələ bu oyunlarda bununla kifayətlənərdi. Və elə oyunlar vardır ki, insanda şirk sevgisini yaradır.
şirk əhlinə, uşaqların qəlbində şirk əhlinə, küfr əhlinə sevgi yaradır. Və burada bir hadisəni gətirir. Deyir ki, analardan biri evladını çəkindirmək istəyir oyundan. Və uşaq deyir, qışqıraq deyir, yaxşı, bundan sonra mən kilsəyə daxil olmayacağım. Bundan sonra, yəni oynayarkən, kilsəyə daxil olmayacağım. Yəni ona da bizdən belə düşünür ki, bu nə demək, kilsəyə daxil olmayacağım. Yəni oyunun kilsə ilə nə kimi əlaqəsi var? Və özü də bilmədən artıq məsələnin üstü açılır. Fələqəd iktəşəfə ənnə la'ib fil lü'bə idə həsələhu da'f av nəzələ müstəvə minəl müstəvəyəl fə innəhu yədxul fil kənisə. Deməli, oynuyor və oyunda deyir, oyunçuda hər hansı bir zəiflik, o bataryası qutarır da, zəiflik yarandığı zaman və yaxud da öldüyü zaman girir kilsəyə, kilsədən güc toplayıb yenə döyüşə qayıdır. Kilsəyə girdikdən sonra xəstələnir, kilsəyə girir və şəfa tapı çıxır. Və bu cür, yəni, oyunu davam etdirə bilir. Fəhəl nəstəhinu bağdə hədə kulli biməyi fəalətu hədil ələ bi əmnəyinə. Yəni, bu oyunların uşaqlara etdiyi bu təhlükəni gördükdən sonra yenə deyə səhlənkarlıq mı edəcəyik? Kəm ədaət hədil ələ minə salavat mutətəli aleyhim və bu oyunlar nə qədər ardıcıl namazların tərk olmasına gətirib çıxartmışdır. Və kəm əzhəvə minəl əmər vəl-əvqat bi qeyri zikrilləh və nə qədər, yəni, ömürləri zikirsiz keçirməsinə səbəb olmuşdur. Ələm təşqəl hədil ələb əbinə ənə ən hifzıl Qur'an, məgər yəni, bu oyunlar uşaqlarımızı Qur'anı əzbərdən yayındırmamışdırmış valideynlərə yaxşılıqdan. Bəl innə qad şəqələtmə ən tənəvül vacibət liyum, hətta gündəlik vacib yeməklərini belə, hansı ki onların sağlamlığa faydadır, ondan belə yayındırır. İxlasla.com saytı tərəfindən təqdim olundu.